Ermənistanın Beynəlxalq Cinayət Məhkəməsinin Roma statusuna qoşulması iki tərəfli münasibətlərə yaxşı şəkildə təsir göstərmiş. RTV APA istinadən xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi briefingdə deyib. O bildirib ki, bu İravanı Qərbin diktə elədiyi öhdəliklər bir tərəfdən Beynəlxalq Cinayət Məhkəməsindən irəli gələn öhdəliklər, digər tərəfdən isə Avrasiya inteqrasiyası çərçivəsində Rusiya ilə dialoq kimi siyasi məsələlər arasında seçim eləməyə məcbur eləyir. Ona görə də biz erməni tərəfdaşlarımızdan müvafiq iki tərəfli təminat almağı planlaşdırırıq və buna ümid eləyirik. Hansı ki, İravanda bu hamıya yaxşı məlumdur deyə Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü vurğulayıb.